Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsində naməlum şəxs bankomatlardan birinin qarşısında zərər çəkənin etibarından sui-istifadə edərək onun kartında olan 900 manatı ələ keçirib. Bu barədə kart sahibi Suraxan rayon polis idarəsinin 31-ci polis bölməsinə müraciət edərək bildirib ki, bankomatın qarşısında olan zaman kartından pul çıxarmaqda ona köməklik etməsi üçün yaxınlıqda olan bir nəfərə müraciət edib və həmin şəxs kartı bankomata daxil edəndən sonra hesabda pul olmadığı barədə zərər çəkənə yalan məlumat verib. Kart sahibi ərazidən uzaqlaşandan sonra bankomatdan çıxan pulu isə həmin şəxs götürərək hadisə yerindən uzaqlaşıb. Polis əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Ramil Orucov saxlanılıb. O ifadəsində ondan kömək istəyən daha 20-dən çox şəxsin kartından müxtəlif məbləğlərdə pul oğurladığını etiraf edib. Bəzi rayonlarına, bəzi insanların pullarını mənim səhmişəm. Bu olubdur Nərmanov rayonu, Binəqədi, Sabunçu rayonu, Axırıncəbədə, Suraxan rayonunda eləyərkən bankomatlardan pul çıxardarkən, cəmaatı aldadarkən o 1-ci polis bölməsinin işçiləri tutdu mən. Dayanırdım bankomatların qabağında, yaşlı nəsil, orta nəsil gəlirdi pulların bankomatdan çıxardırdım. Özlərinə onlara deyirdim ki, pul yoxdur. Və kartlarını özlərinə verirdim, onlar gedirdi, onlar çıxandan sonra pulu çıxardı, qoydum cəmə, çıxıb gedirdim. Son 6-7 ay ərzində son 20-25 nəfərin pulunu aldadaraq pullarını mənimsəmişəm. Faktla bağlı Suraxan rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.